O, məşhur Gülüstan-ı İrəm əsərini yazmaqla Azərbaycan tarixşünaslıq elminin əsasını qoyub. Eləcə də o, 18-ci əsrdə maarifçiliyi təbliğ etməklə o dövrün insanlarını təhsilə, elmə çağıranların öndə gedənlərindən idi. Söhbət böyük mütəfəkkir Abbasqulağa Bakıxanovdan gedir. Bu il alimin anadan olmasının 225-ci il dönümüdür. Yazıçının anadan olmasının 225-ci il dönümü ilə bağlı Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəz Elmi Kitabxanasında sərgi təşkil olunub. Çoxcəhətli elmi və bədii yaradıcılığa malik olan Abbasqulağa Bakıxanov tarix, dil ədəbiyyat, coğrafiya, fəlsəfə, məntiq və astronomiya elmlərindən bəhs edən əsərlərin müəllifidir. Sərgidə alimin Azərbaycan və Rus dillərində seçilmiş əsərləri, Qüdsünün sərgüzəşləri, Hind əfsanəsi, bədii əsərlər, Əsrar-ül-Mələküd, Gülüstan-ı İrəm kitabları, eləcə də elmi və ədəbi irsinin digər nümunələri nümayiş olunur. Sərgi iyul ayının 2-sinə dək davam edəcək.